Batum konfransında erməni dövlətinin yaradılması və İrəvanın ermənilərə verilməsi məsələsi. Tarixçi Vasif Qafarov yeni kitabını bu mövzuya həsr edib. Nəşrin təqdimat mərasimi Qərbi Azərbaycan icmasında keçirildi. Kitabda geniş təhlillər aparan müəllif Qərbi Azərbaycan ərazisində erməni dövlətinin hansı şərtlər əsasında yaradılması ilə bağlı tarixi həqiqətlərin üzə çıxarıldığını da deyir. Vasif Qafarov eyni zamanda faktlarla sübut edir ki, İrəvan şəhəri də ermənilərə Qarabağa bir daha ərazi iddiaları irəli sürməyəcəkləri şərti ilə verilib. Kitab 1918-ci il may ayının 11-dən iyun ayının 4-ünə qədər Osmanlı dövləti ilə Cənubi Qafqaz arasında keçirilən Batum sülh konfransının çərçivəsində erməni dövlətinin yaradılması və İrəvanın ermənilərə verilməsi məsələsinə həsr olunmuşdur. Kitab Osmanlı arxivinin, eyni zamanda Osmanlı Hərbi Nazirliyi Baş Qərargahının arxivinin sənəd və materialları əsasında yazılmışdır. 100-dən artıq yeni sənəd elmi dövriyyəyə daxil edilmişdir. Kitab Rus, Azərbaycan və İngilis dillərində işıq üzü görüb. Bir çox ziyalıların iştirakı ilə keçirilən təqdimat mərasimində çıxış edənlər kitabdakı geniş təhlilləri müzakirəyə çıxardılar. Nəşrin beynəlxalq münasibətlər tarixi ilə məşğul olan mütəxəssislər keçmişimizlə maraqlanan geniş oxucu kütləsi üçün böyük əhəmiyyət daşıdığını, əsas mənbə ola biləcəyini vurğuladılar. Fəridə İsmayılova, Vüsalə Məmmədzadə, Allahverdi Məmmədov, Mədəniyyət Xəbərləri.